İstanbul'da bir çocukla konuştum. Elə bildim xəndanıma qovuşdum. Adın, soyun, soyadın nə? Soruşdum. Ər oğlu ərkəm dedi, soyadım ötkəm dedi. Babam türkdür, annam türk, türk oğlu türkəm dedi. 7-8 yaşı vardı ötkəmin. O sözləri şimşək kimi ötkəmin. Dedim, gid görkəmidir görkəmin. Bu milli görkəm dedi, ərlərə örkəm dedi. Arkadan vurulmayan türk oğlu türkəm dedi. Dedim, oldum obaların həmdəmi. Bir aləmdir İstanbulun görkəmi. Topqapını top dağıtmaz eyləmi? Topqapı möhkəm dedi. Çətin mən ürkəm dedi. Gözlərimdə korku yox, türk oğlu türkəm dedi. Dedim, nə üçün ay ulduzu yurdunun bayrağına ayna tutmuş ordunun tarixində nə deməkdir kurdunun? Tarixdə ilkəm dedi. Ulu da ölkəm dedi. Atatürkün oğluyam, türk oğlu türkəm dedi.